Xalq Tibb Mərkəzi 1998-ci ildən Bakıda fəaliyyət göstərən və oynaq xəstəlikləri üzrə ixtisaslaşan ilk özəl tibb mərkəzidir. Hazırda səhiyyə ocağında müasir standartlara uyğun diaqnostika, laboratoriya, ekokardioqramma, elektrokardioqramma, ultrasəs müayinəsi, revmatologiya, kardiologiya, gastroenterologiya, plazmaferez və plazmaliksin xidmətləri göstərilir. Bugünkü söhbətimiz oynaq xəstəlikləri, yəni revmatoloji xəstəliklər haqqında olacaq. Məlum olduğu kimi, bütün dünyada xəstəliklərin miqdarı artır. O cümlədən revmatoloji xəstəliklərin də miqdarı artır. Burada başqa bir faktoru da qeyd eləmək lazımdır. Yəni, insanların yaşı artdıqca onların oynaq xəstəliklərinin də miqdarı artır. Xüsusən də artrozlar artır. Çünki necə ki, insan bütün orqanizmi qocalır, o cümlədən oynaqlar da qocalır və istər-istəməz yaş artdıqca bütün insanlarda oynaqlar zədələnməyə başlayır. Bugün demək olar ki, dünyada əlilliyin əsas səbəblərindən biri bir sıra əsas xəstəliklərdə çıxandan sonra, yəni ürək xəstəlikləri, onkoloji xəstəlikləri, travmaları çıxandan sonra ən çox geniş yayılmış oynaq xəstəlikləridir. Oynaq xəstəliklərinə hansılara aiddir? Bura ən çox rast gəldiyimiz oynaq xəstəlikləri, ən çox rast gəldiyimiz artrozlar, ondan sonra gəlir reumatoid artritlər, sonra isə podaqra və digər sistem xəstəlikləri. Məsələn, qırmızı qurd eşənəyi, sklerodermiya, dermatomiyazit və ilaxır, reino xəstəliyi, psoriatik artropatiyalar və ilaxır. Bax, bunlar bugün dünyada çox geniş yayılıb və bütün dünyada bunların həm diaqnostikası, həm müalicəsi çox çətin məsələlərdən birisidir. Təsəvvür eləyin ki, oynaq xəstəliklərinin əksəriyyəti təxminən bir 50-60 faizi 10 ildən sonra əlil olurlar. Bax, indi siz görün ki, dünyada nə qədər oynaq xəstəliklərindən əlil xəstələr var. Əgər, məsələn, tutaq ki, artrozlu xəstələrin 50 yaşdan yuxarı bir 40% adamlarda artroz var və yaxud 60 yaşdan sonra bir 50% insanlarda artroz var. İndi siz görün ki, nə qədər adamlar oynaq xəstəliklərindən əziyyət çəkirlər. Ona görə də bu problemin düzgün diaqnostikası, düzgün müalicəsi və düzgün profilaktikası, yəni xəstəlik hələ başlamamışdan görülən tədbirlər bu xəstələrin vaxtında aşkar olunmasına və düzgün diaqnoz qoyulmasına səbəb olur. Artroz dedikdə biz nə başa düşürük? Artroz dedikdə biz oynağın qığırdağının məhv olması və onun birləşdirici toxuma ilə əvəz olunması. Oynaq qığırdağı orqanizmdə hansı funksiyanı oynayır, rol oynayır? O oynaq qığırdağı orqanizmdə amortizator rol oynayır. Əgər bu amortizator getdikcə sıradan çıxırsa, onda oynaq sümükləri bir-birinə toxunur və onlar məhv olub sıradan çıxırlar. Səbəblər çoxdur. Bu səbəbləri iki yerə bölmək olar. Birinci deməli insanın xaricdən olan səbəblər, ikinci orqanizmin daxilində olan mübadilə pozğunluğu nəticəsində olan səbəblər və ən nəhayət burada irsi səbəbləri də yaddan çıxartmaq olmaz. Xarici faktorlar hansılardır? Uzun müddət oynağa düşən yük. Yəni, insanlar, məsələn, tutaq ki, idmançılardır, ağırlıq qaldıranlardır, sonra uzun müddət ayaq üstə iş görən fəhlələrdir. Bunlar və yaxud uzun müddət ağır yük daşıyan insanlardır. Bunlar uzun müddət oynaqlarını zədələyirlər və nəticədə gətirib artroza çıxardırlar. Burada eyni zamanda biz ağır çəkinin artmasını, yəni köklüyü də hökmən qeyd eləməliyik. Məsələn, kök adamların əksəriyyətində gələcəkdə artroz inkişaf eləyir. Çünki bunlarda mübadilə pozulur, ümumi mübadilə pozulur və oynağa düşən yükün miqdarı artır və gələcəkdə həmən qığırdaq məhv olur, yerində birləşdirici toxuma əmələ gəlir və bu da həmən oynağın xəstələnməsinə gətirib çıxardır. Bundan başqa daxildə olan bir sıra faktorlar da əlbəttə ki, yəni burada irsi amil də bura aiddir. Yəni irsiyyətdə biz görürük ki, məsələn, tutaq ki, ata xəstədirsə bir də görürsən, oğlunda da o xəstəlik, ana xəstədirsə qızında və yaxud nəvəsində biz həmən xəstəliklərə rast gəlirik.
Bundan başqa daxildə olan faktorlar, mübadilə pozğunluqları, məsələn, podaqranın özü artroza gətirib çıxardır, məsələn, şəkərli diabetin özü artroza gətirib çıxardır. Sonra bir sıra su düz mübadiləsinin pozğunluqları axırda gətirib artroza gətirib çıxardırlar. Və bütün bunların fonunda yaş faktoru da gəlir onun üstünə gəlir və yaş faktoru da gəlir. Ona görə də yaş artdıqca artrozun miqdarı da belə xəstələrin sayı da artır. Oynaq xəstəliklərinin sayı 120-dən çoxdur. Amma ümumiyyətlə oynaq 500-ə qədər xəstəlikdə ağrıya bilər. Yəni biz hər oynağı ağrıyana gətiririk, ya revmatizm diaqnozu qoyuruq, ya da bizdə el arasında dedikləri kimi duz toplanması deyib artroz diaqnozu qoyuruq. Əlbəttə, bu düzgün məsələ deyil. Həkim düzgün müayinə aparmalıdır. Artrozlu xəstə əlbəttə rentgenoloji müayinədən keçilməlidir, ultrasəs müayinəsindən keçməlidir, bütün analizləri olunmalıdır. Biz digər bütün xəstəlikləri inkar edəndən sonra həmin adama artroz diaqnozunu qoyuruq. Bəli, artroz diaqnozunu qoyandan sonra biz xəstəyə məsləhət verməliyik. Birinci müalicə məsləhətdir. Yəni, məsləhət nədən ibarətdir? Başa salmalıyıq ki, çox gəzmək olmaz. Çox vaxt həkimlərimiz nə deyirlər? Gedin, çox gəzin. Az gəzirsən, ona görə bu gündəsən. Bəli, oynaqda ağrı nə deməkdir? Oynağın ağrısı bizi başa salır ki, mənim vəziyyətim yaxşı deyil. Ağrı orqanizmin cavab reaksiyasıdır, qorunma reaksiyasıdır. Yəni, ağrı olmasa, biz gedib əlimizi yandırarıq, suya düşərik, oda düşərik. Amma ağrı bizə başa salır ki, burada vəziyyət yaxşı deyil. Və çox vaxtı da xəstə özü bunu hətta bizdən yaxşı başa düşür. Deyir, doktor, gəzirəm, günün axırı ayağım ağrıyır. Artrozlu xəstələr çox vaxt günün axırında ağrıyırlar. Çünki bütün günü gəzir, oynağa düşən yük artır, qığırdağın mübadiləsi pozulur və nəticədə gətirir orada ağrıya. Orada iltihabı proses baş verir və nəticədə iltihabın bir əlaməti olaraq ağrı meydana çıxır. Çoxları bunu başa düşmür. Deyir, elə xəstənin ağrısı var. Ağrı iltihabın 6 əlaməti var. Onlardan biri də ağrıdır. Bax, təkcə ağrı elə o demək deyil ki, bu ağrıdır. Yox, bu 6 əlamətdən, oynaqda olan iltihabın 6 əlamətindən birisidir. Yəni, ağrıdan başqa orada şişkinlik də ola bilər, orada hərəkət məhdudluğu ola bilər, orada qızartı ola bilər. Bax, bunlar hamısı iltihabın əlamətləridir. Yerli qızdırma ola bilər, əlimizlə vuranda görür ki, həmən yerdə yerli iltihab var. Və bunlar hamısı oynaqda gedən artro fonunda olan iltihabın əlamətləridir. Deməli, biz xəstələrə başa salırıq ki, ağır çəkini azalt, çəkivi biraz azalt. Sonra gəzməyi azalt, yəni tez-tez gəzmək olar, amma yarım saatdan 40 dəqiqədən çox gəzmək olmaz. Xəstə öz fiziki yükünün miqdarını bilməlidir. Yəni, fiziki yükü artırmaq olmaz. Sonra bir çox qidalar, məsələn, duzlu qidalardır, ətli qidalardır, paxlalı qidalardır, belə xəstələrə çox da məsləhət deyil. Yəni, yaxşı olar ki, canlı qidalardan, göyərtidən, meyvədən çox istifadə olunsun, yağlı qidaların miqdarı azaldılsın, əlbəttə. Artrozlu xəstələrin demək, əsas müalicə prinsipi nədir? Ağrı dövründə iltihab əleyhinə qeyri-steroid, yenə də deyirəm, qeyri-steroid, steroid dərmanlar belə xəstələrə məsləhət deyil. Qeyri-steroid dərmanlar veririk, ağrını iltihabı götürürük və sonra isə qığırdağın mübadiləsini yaxşılaşdıran xondroprotektorlar, hialuron turşusu oynaq daxilinə yer edilir ki, orada qığırdağın mübadiləsini yaxşılaşdıraq. Ancaq bir şeyi başa düşmək lazımdır ki, bəzən daxilə verilən dərmanlar gedib qığırdağa çatmır. Çünki qığırdağın qan damarı yoxdur. Bax, ona görə də yaxşı olar ki, biz o dərmanları bilavəsdə oynaq daxilinə yer edək. Biz onu oynaq daxilinə yer edəndə elə bil bu qığırdaq süngər kimi, yəni qubka kimi bir şeydir. O, onu özü oradan sovurur, özü oradan özünə lazım olanı götürür və onun vəziyyəti yaxşılaşır. Açığını deyim ki, biz son illərdə artrozlu xəstələrin oynaq daxilinə bu dünyada çox az tətbiq olunur. Azərbaycanda demək olar ki, tətbiq olunmur. Oynaq daxilinə demək, plazma lifting eləyirik. Nədir plazma lifting? Plazma lifting biz xəstənin öz qanından götürürük. Onu xüsusi gel fonunda fırladırıq sentrifuqada, oradan biz trombosit kütləsini alırıq və trombosit kütləsini xəstənin həmən o ağrıyan oynağının daxilinə, artrozda oynağın daxilinə vururuq və yaxud toxuma ətrafına vururuq. Harada ki, ağrı var, ora vururuq və nəticədə biz nə olur? Həmən qığırdağı bərpa eləyirik, iltihabı götürürük, ağrını götürürük. Məsələn, məlum olub ki, harada zədə var, trombositlər ora qaçırlar. Yəni, oranı sağaltmaq üçün ora gedirlər. İndi həmən o trombositi biz alırıq xüsus metodla,
Xəstənin həmən ağrıyan, zədələnmiş yerinə vururuq və oranı bərpa edirik. Mən sizə deyim ki, hətta hialuron turşusundan da, bugünkü müasir dərmanlardan da çox gözəl təsir edir. Və belə xəstələr çox böyük razılıq edirlər. Mən sizə deyim ki, çox böyük razılıq edirlər. Məsələn, hətta bizim xəstələrimiz olub ki, deyiblər ki, əgər oynaq dəyişilməsə, siz gəzə bilməzsiniz, yorğan döşəyə düşərsiniz. Yəni, belə xəstələrimizə də kömək edib. Yaxşı olar ki, məsələn, əgər xəstənin iltihabı proses azalıbsa, məsələn, eritrositlərin çökmə sürəti 20-dən aşağıdırsa, onda fizioterapevtik üsullardan, naftalandan, isti sudan, bax belə şeylərdən də parafindən, digər fizioterapevtik üsullardan da istifadə eləmək olar. İkinci ən çox yayılmış xəstəlik reumatoidli artrit xəstəliyidir. Reumatoidli artrit xəstəliyi immun iltihabı xəstəlikdir. Yəni, burada əvvəl orqanizmin immuniteti pozulur. Hər hansı bir mikrob fonunda, hər hansı bir stres fonunda, hər hansı bir faktor fonunda orqanizmin immuniteti pozulur və orqanizmdə immun iltihabı proses meydana çıxır. Xəstəliyin səbəbi bugünə qədər dəqiq məlum deyil. Ancaq bir sıra faktorlar var ki, bu xəstəliyin əmələ gəlməsində böyük rol oynayırlar. Burada birinci, mikroblar çox böyük rol oynayır. Bir sıra mikroblar, viruslar xəstəliyin əmələ gəlməsində rol oynayır. Amma dediyimiz kimi, əsas məsələ nədir? İmmun sisteminin pozulmasıdır, bir də irsi amildir. Məsələn, burada xəstələr çox vaxtı bizə oynağa görə müraciət edirlər. Bəli, bunun xəstəliyin oynaq forması da var, visceral forması da var, qarışıq formaları da var. Hətta cavan uşaqlarda olan juvenil, gənclik reumatoid artriti də var. Yəni, bunların hər birinin özünə məxsus gedişi var. Amma bütün xəstəliyin ümumi bir əlaməti var. Ümumi əlamət nədir? Birinci başlayır kiçik oynaqlardan, xüsusən də bax bu əl darağı oynaqlarından, bax buradan çox vaxt başlayır, bir 60-70% hallarda. Xəstəlin barmaqları, bax bu orta falangalar zədələnir, mil bilək zədələnir, sonra ola bilir dizə keçir, digər orqan oynaqlara keçir və sonra isə illər keçdikcə bütün oynaqlar zədələnir və hətta onların forması dəyişir, deformasiya olur. Xəstələr düzgün vaxtında müalicə olunsalar, onlar yorğan döşəyə düşməzlər. Ancaq mən sizə bir şey deyim ki, bütün dünya ölkələrində bu xəstəlik çox böyük bir problemdir. Məsələn, Amerika kimi, Yaponiya kimi, İngiltərə kimi inkişaf eləmiş ölkələrdə 10-15 ildən sonra xəstələrin 60-70% yorğan döşəyə düşür, əlil olur. Məsələn, Rusiya kimi böyük bir ölkədə, məsələn, xəstələrin bir 50-60% 10 ildən sonra əlil olur. Bu, onların öz alimlərinin verdiyi məlumatdır, bizim məlumat deyil. Niyə belə olur? Çünki xəstələr vaxtında həkimə müraciət eləmirlər, düzgün dərmanların qəbul edir. Burada xəstələr uzun müddət düzgün müalicə olunmalıdırlar və bir də düzgün mütəxəssisə müraciət eləmirlər. Düzgün mütəxəssisə müraciət eləmirlər və nəticədə əlilliyə gətirib çıxardır. Bax, bu olmasın deyə xəstələr vaxtında düzgün müalicə olunmalıdırlar. Xəstəliyin dedik, əsas əlamətləri odur ki, səhərlər hərəkət məhdudluq olur, xəstə səhər durur, deyir, doktor, əlimi aça bilmirəm, nəyə götürürəm, əlimdən düşür. Məsələn, bir dənə xəstə özünə çay süzüb içə bilmir və bu səhərlər hərəkət məhdudluğu bir saatdan çox çəkir. Sonra xəstənin simmetrik zədələnməsi olur, hər iki əli eyni vaxtda zədələnir. Sonra 3-dən çox oynaq sahəsi zədələnir. 3-dən çox oynaq sahəsi nədir? Bax, burada 5 oynaq, burada da 5 oynaq. Bu bir oynaq sahəsidir. Məsələn, bu oynaq sahəsi zədələnir, bu zədələnir, bir də məsələn, dirsəklər zədələnir. Bu oldu 3 oynaq sahəsi. Yəni, həkimlər elə başa düşürlər ki, və yaxud xəstələr 3 oynaq, yox, 3 oynaq deyil. 3 oynaq sahəsi, yəni burada ola bilər 20 dənə oynaq zədələnsin, bu 3 oynaq sahəsi olur və simmetrik olur. Və illər, aylar keçdikcə bu oynaqlarda deformasiya zədələnmələr müşahidə olunur və xəstə, məsələn, çox vaxt görürsən ki, əlinlə bir iş görə bilmir, zədələnir əllər. Sonra xəstələrdə reumatoidli faktor tapılır. Bu əllərin zədələnməsi, səhərlər hərəkət məhdudluğu 6 həftədən yuxarı olur. Məsələn, reumatizmdə xəstədə 3 gün, 5 gün, 10 gün ağrıyır, keçib gedir. Artrozda məsələn, 20 gün ağrıyır, amma burada illərlə, aylarla ən azı deməli 6 həftədən yuxarı davam eləyir. Sonra xəstədə rentgenoloji əlamətlər meydana çıxır. Rentgendə görürsən ki, oynaq yarığı daralıb. Oynağın içində eroziyalar, yəni yaralar var oynağın içində. Sonra biraz gec mərhələlərdə görürsən ki, iki oynaq gəlib bir-birindən birləşib, ankiloz əmələ gəlib. Bax, bu ancaq reumatoidin artrit üçün xarakteridir. Heç bir başqa xəstəlikdə bu cür dəyişiklik olmur. Və bu da illərlə, aylarla davam elədiyinə görə gətirib, bax, bura çıxardır. Bundan başqa, xəstəlikdə oynaqdan başqa, yaxı dedik, immun iltihabı prosesdir. Proses harada gedir? Qanda gedir.
Və proses qanda getdiyinə görə qan bütün bədənə yayılır. Bir də görürsən ki, xəstəliyin visceral əlamətləri, yəni daxili orqanların zədələnməsi əlamətləri meydana çıxır. Məsələn, görürsən ki, xəstənin ürəyində problem oldu, ürəkdə miokardit oldu və yaxud perikardit oldu, ürək boşluğuna su toplandı. Ürək boşluğuna, perikard boşluğuna maye toplanır, xəstələr illərlə gedirlər həkimdə, ürək həkimində müraciə olunurlar, ürək boşluğundan mayeni çəkirlər, necə biz oynaqdan çəkirik, bunlar da oynaqdan çəkirlər ürək boşluğundan, bu illərlə, aylarla davam eləyir. Axırda məlum olur ki, bu xəstədə reumatoidin artritdir. Məsələn, bu cür hadisə ilə biz eyni zamanda ağciyərdə də rast gəlirik. Bir də görürsünüz ki, xəstənin ağciyərində, xəstədə öskürək var, ağciyərdə ağrı var, təngə nəfəslik var, ağciyərdən maye yığılır və illərlə bu hadisə davam edir. İllərlə, aylarla yox. Məsələn, məlum olub ki, reumatoid artriti xəstələrin 50-60%-ində ağciyərlərdə plevra boşluğuna maye yığılır. Düzdür, onlar az yığıldığına görə çox vaxtı buna esrenginoloq da çox əhmiyyət vermir, amma məqsəd yönlü onu yoxlasan, taparsan ki, orada ağciyərə maye yığılıb. Məqsəd yönlü yoxlamırlar, çox yığılanda ki, xəstəyə boğulma verir, hə, o təxminən bir 30-15% xəstələrdə bir də görürsən ki, tapırlar bunu. Az xəstələrdə tapırlar. Yəni, o xəstə ki, o məqsədlə gedir, həkimə müraciət edir, rengində çəkdirir, hə, orada görürlər, maya yığılıb. Orada da, məsələn, illərlə müalicə edirlər xəstəni, əvvəl vərəm kimi, plevrit kimi, nə bilim, hansısa bir xəstəliyin plevriti kimi, sonradan məlum olur ki, reumatoidin artritdir. Reumatoidin artriti müalicə edirsən, əlamətlər hamısı keçir, gedir. Bu cür hadisələrə biz beyində də rast gəlirik. Beyində. Məsələn, mənim xəstələrim olub ki, bir tərəfli iflic olub. Bax, həmən o reumatoid düyünlər ki var, yığılır oynaqlarda düyünlər, məsələn, tutaq ki, dirsəkdə, nə biləm, dizdə yığılır. Həmən düyün gedir beyində, həmən düyün nədir? İmmun komplekslərdir. İmmun iltihabı proses nəticəsində əmələ gələn immun komplekslərdir. İmmunoqlobulin A-dır, C-dir, M-dir. Onlar böyük molekullu hissəciklərdir. Onlar yığılıb necə düyün əmələ gətirir? Əldə, məsələn, ayaqda oyuna qatırır. O cür də gedir, beyində düyün əmələ gətirir. Demək, o düyün harda əmələ gəldi, həmən yerin funksiyası pozulur. Məsələn, mənim bir xəstəm vardı, cavan oğlan idi, 26 yaşında. 26 yaşında bunun 6 ay gözü görmür. Demək, həmən o şey, düyün gedir, reumatoidin düyün gedir xiyazmada, yəni o gözə gedən siniri zədəliyir. Və xəstənin 6 ay gözü görməmişdi. Güclü baş ağrı, çorluq, xəstənin gözü görmür, güclü baş ağrısı var. Və sonra xəstəyə kompüter tomografi eləyəndə deyiblər ki, beynində şiş var. Bəli, doğrudan da orada düyün var. Və o xəstəni də mənim tələbələrimdən biri təsadüfən, çox təsadüfən deməli bunun qohumu olur, gəlir, baxır. Deyir ki, yox, bunun oynağı ağrıyır. Həmən xəstənin oynağı da ağrıyırdı. Həmən xəstənin ayağında yara vardı. Bəzən həmən o reumatoid artrit fonunda xəstənin əlində, ayağında, deməli o vaskulit fonunda yaralar əmələ gələ bilir. Həmən xəstənin ayağında yara da vardı. O yaranı görən həkim şübhələnir ki, yox, bu şiş deyil, bunu bir reumatoloqa göstərin. Həmən xəstəni bizə göstərdilər. Məlum oldu ki, burada, deməli, həmən o reumatoid düyündür. Orada immun iltihabı prosesdir beyində. Təsəvvür eləyin ki, 2-3 günə o çorluq da keçdi, o əlamətlər də keçdi, o cavan oğlanı biz xilas elədik. Məsələn, indi də həmən oğlan yaşayır, hər şey öz qaydasındadır. Yəni, belə hadisələri, mən sizə açığını deyim ki, biz sizə reumatoid artrit haqqında belə hadisələri yüzlərlə danışa bilərik. Məsələn, çox vaxt görürsən ki, reumatoid artrit əldə xırda belə dırnaqların ətrafında qırmızı ləkələrlə başlayır. O digital vaskulit deyirlər, yəni o damar iltihabı olur barmaqlarda. Demək, xəstə gəlir, mənim belə xəstələrim çoxdur. Gəlir, deyir, ay doktor, bax bu barmağımın, dırnağımın böyründə qara ləkəni görürsən, deyirəmə. Deyir, bax o ləkə məni səhərəcən yatmağa qoymur. Ağrıyır, incidir. Sonra görürsən, orada bəzən yaralar açılır. Bax, elə xəstələrim mənim çoxdur ki, dırnaqda yara açılır. Bəzən hətta orada nekroz prosesi baş verə bilir. Və bu illərlə, aylarla xəstələr. Amma əsas xəstəliyi müalicə eləyirsən, bir də qısa müddətdə gəldi, oturdu yerinə. Və həmən o vaskulit xəstənin ayağında ola bilir. Məsələn, mənim yüzlərlə belə xəstəm olub. Oynaqda ağrılar, ayaqda yara. Qırmızı bir ləfkə əmələ gəlir, səpki əmələ gəlir. Sonra onun yerində yara açılır, yara açılır və o yara illərlə, aylarla sağalmır. Amma xəstəliyi ki, müalicə eləyirsən, immun komplekslər oradan bədəndən götürürsən, yəni müalicə fonunda, həmən yara gördün, illərlə sağalmayan yara
Qısa bir müddətdə gəlir sağalır. Yəni bu reumato burada nəyi demək istəyirəm? Bu reumatoidni artrit təkcə oynaq xəstəliyi deyil. Bu oynaq ki qabaq plana, ön plana düşür. Xəstələr bu oynağa görə gəlir həkimə müraciət edir. Amma məsələn xəstənin qaraciyəri böyüyür. Məsələn Felti sindromu var. Orada xəstənin dalağı böyüyür, qaraciyəri böyüyür, güclü qan azlığı olur. Belə xəstələrdə bütün orqanlar zədələnir. Sonra bir məsələni də mən istəyirəm burada qeyd edeyim. Bu uşaqlarda reumatoidni artrit diaqnozu çox çətin qoyulur. Çünki uşaqdır, hələ bu 2-3 yaşından heç şikayətini eləyə bilmir. Amma bir də görürsən ki, 2-3 yaşından da bu uşaqlarda olan reumatoid artrit başlayır. Sonra bunlarda bu çox vaxt başlayır qızdırma ilə, daxili orqanların zədələnməsi ilə, bədəndə səpkilərlə. Bu məsələn, mənim xəstələrim olub ki, 10 yerdə müalicə eləyib, səpib, hə, infeksiyon xəstəlikdir, aparıblar orada infeksiyonu. Limfa düyünləri bunlarda çox böyüyür uşaqlarda. Hə, limfa düyünü böyüyür, qızdırma qalxır, hə, başlayırlar ki, hansısa bir infeksiyon xəstəlikdir, hansısa bir nə bilim nədir, nədir və onun ardına qaça-qaça bir də görürsən, illər keçdi, uşağın əli deformasiya olundu, əyildi, hə, ondan sonra deyirlər ki, aa, burada bu reumatoid artrit. Və yaxud elə başlanğıcda oynaq ağrıyır deyən reumatizm kimi müalicə eləyirlər. Mən burada istərdim bir şey deyim ki, əvvəla reumatizm adında bir xəstəlik dünyada yoxdur. Belə bir xəstəlik ancaq bizim keçmiş Sovetlər ölkəsində qoyduğumuz diaqnozdur. Yəni belə dünyada belə diaqnoz olmayıb. Olub kəskin revmatik qızdırma, yəni xəstəliyin o kəskin dövründə. Əgər xəstəlik 1 il, 2 il davam eləyirsə, ürək zədələnibsə, ona deyirlər xroniki revmatik xəstəlik. Və bu revmatik xəstələrdə ağrı olar 5 gün, 10 gün, 20 gün müalicə eləməsən də keçib gedər. Əgər sizin uşağınızın, əgər bir böyük adamın oynağı 3 ay, 5 ay, 1 ildir ağrıyırsa, siz onun səbəbini tapın. Bilirsiniz, yüzlərlə yanıma xəstə gəlir. Diaqnoz qoyublar, reumatizm. Və yaxud da ki, reumatizm tapırlar, podaqra qoyurlar. Avala, podaqrada silik turşusu qanda artar. Xəstənin silik turşusu normalidir. Nə var, nə var, orada baş barmağı biraz böyüyüb, hə, podaqra. Baş barmağın böyüməsi ilə podaqranın özü xüsusi xəstəlikdir və bunun xüsusi əlamətləri var. Bu xəstəlik başlayıbsa, dəqiq düzgün diaqnoz qoyulmalıdır. Yəni, bunun xüsusi kriteriyası var, dünyada qəbul olunmuş müalicə taktikası var. O müalicə düzgün aparılmalıdır ki, bu uşaq yorğan döşəkdə qalmasın, gələcəkdə bir kollektivə qoşulsun, işləsin, əmək qabiliyyəti olsun. Ümumiyyətlə, belə xəstələrin diaqnostikası çox çətin deyil. Xəstəyə baxdıq, əsas odur düzgün anamnez toplayasın. Lazım olan analizləri elədik. Hə, orada bəli, reumatoidni faktor var və yaxud ola bilər də olmasın, amma digər əlamətlər olsun. Yəni, xəstəliyin o meyarı var da, o meyara uyğun gələn əlamətlər oldu, rentgenoloji əlamətlər oldu, UZİ-də əlamətlər oldu və salam. Burada diaqnoz çətin deyil. Müalicə prinsipi nədən ibarətdir? Demək, xəstəliyin kəskin dövründə iltihab əleyhinə steroid və qeyri-steroid dərmanlar. Yəni, birini verdik, birini vermədik, alınmaz. Sonra, sitostatiklər, yəni o bu günləri o hüceyrənin inkişafdan, iltihabı inkişafdan saxlayan dərmanlar. Sonra bioloji aktiv dərmanlar, bugün bioloji aktiv dərmanlar var. Orada deməli o hüceyrə səviyyəsində bu xəstəliyə təsir edən dərmanlar var. Sonra xəstənin əgər oynağına bugün maye yığılıbsa orada, onu təzili çıxardıb atmaq lazımdır. O maye deyil, o iltihabı mayedir, o zəhərdir, o mikrobun toksinidir, o immunoglobulinlərdir, o statik maddələrdir. Onlar çıxardıb atılmalıdır. Onu atmasan, o oynaq sıradan çıxar. Onu çıxardıb atırıq, ora qarmalan dərman vururuq. Görürsən ki, bir il gəzməyən xəstə bir saatdan sonra durur qaçır. Bir saatdan sonra durur gəzir. Hansı ki, illərlə onu elə dərman verirlər, alınmırdı. Yəni, vaxtında oynaq təmizlənməlidir. Və ən nəhayət, plazmaforez olunmalıdır. Yəni, deməyim odur ki, düzgün müalicə fonunda hər şeyi gətirib öz qaydasına qoymaq olur. Xəstə gərək, hə, bir də burada bir şey yadda saxlamaq lazımdır. Deməli, bax, gördünüz, 3-4 dərmanın adını çəkdim də mən. Məsələn, xondroprotektorlar reumatoidni artritdə olmaz. Məsələn, tutaq ki, hialuron turşusu reumatoidni artritdə olmaz. Fizioterapiya xəstəliyin kəskin dövründə soya 20-dən aşağı olsa, hə, naftalan da olar, isti su da olar, fizioterapiya da olar. Amma o da bəzən görürsən, eləyirsən, pisləşdirir vəziyyəti. Yəni, yaxşı olar ki, burada xəstələr dərmanların düzü. Bir də bir şey də istəyirəm, həm insanlar bilsinlər, həm də həkimlərimiz bilsinlər. Bax, bu xəstəlik tutaq ki, bir il çəkirsə, bir ildə müalicə olunmalıdır. Bir də görürsən, həkim 2 aydan sonra müalicəni kəsir. Hə, 2 aydan sonra müalicəni, dərman nədir? Bir dənə bənddə qoymuşuq o xəstəliyin qabağına.
çayın qabağından bəndi götürərsən, vurar dünyanı dağıdar da. Həmin şeydir. Xəstə bax, bugün xəstəm gəlib mənim yanıma. Deyir doktor, 3 gündür dayı dedim gələcəm də dərmanı kəsdim. Hə 3 gün kəsdi, təzədən ağrısı başladı. Dərmanı bəs həkim nə üçündür? Dərmanı həkim kəsəcək. Həkim bu işləri qaydasına qoyacaq və siz də sağalacaqsınız. Yüzlərlə iynələr var ki, reumatoid artritdə olmaz. Fips olmaz, aloe olmaz, kalsium klor olmaz, stiklavinitel olmaz, xondroprotektorlar olmaz, alflutop olmaz. Həkimlərimiz hamısını eləyir. Oxuyur internetdən. İnternetin yazısının 80% səhvdir. Heç kimə lazım deyil. Onu ancaq sənətkar ayıra bilər bu xəstəyə nə lazımdır. Xəstə özü oxuyur. Belə xəstələrim çoxdur. Hə, mən oxudum, doktor oradan getdim, aldım onu. Hə, aldın, özünü qoydun yorğan döşəkdə. Sonda bütün xəstələrimizə can sağlığı arzulayıram. Bütün insanlara Allahdan sağlıq diləyirəm. Bu gün biz sizə saç həkimindən, ümumiyyətlə androgen alopesiyadan, ümumiyyətlə saç tökülməsindən danışmaq istəyirik. Bilirsiniz ki, saç tökülməsi müxtəlif səbəblərdən yaranır. Var qadınlarda saç tökülməsi, var kişilərdə saç tökülməsi. Qadınlarda saç tökülməsinin əlbəttə ki, diqqətdən qaçırmaq olmaz. Çünki bizim gözəl xanımlarımızın həmişə buna ehtiyacı olur. Həmişə mənə müraciətlər olur. Saçım tökülür, üzülür, saçımın yığıb-yığışdıra bilmirəm, evdə hər yer saç olur və s. Qadınlarda saç tökülməsinin bir neçə səbəbi var. İlk olaraq bunu demək istəyirəm ki, ən çox səbəb anemiyalar olur, qan azlığı. Yəni, uzun müddət dieta tutulması və yaxud hər hansı bir hamiləlikdən sonra olan proses və yaxud müxtəlif cür xəstəliklərin keçirilməsindən sonra olan anemiyalar. Bu anemiyalar nəticəsində qanda olan depo, ferum, yəni dəmir azalır və bu dəmirin azalması hesabına saçın üzülməsi baş verir. Niyə? Ürək, qaraciyər, ağciyər və s. Həmin o nahiyələrə dəmir ehtiyatı getməsi üçün, dəmir ehtiyatı səfərbər olur başqa yerlərdə problem olduqda, belə hallarda dəri artımları, yəni dırnaq, saç qansız qalır. Ona görə qana az olan insanların barmaqlarında üşümə yaranır və yaxud saçları tökülür və yaxud gözlərinə qaranlıq çökür. Əyilib qalxanda müəyyən dərəcədə baş gicəllənmə olur və s. Bir də var ki, qadınlarda stresdə bağlı olan saç tökülməsi. Stresə bağlı saç tökülməsi də geniş yayılıb. Aydın məsələdir ki, burada səbəb yenə stresdir, yəni sinir hüceyrələrinin problemidir. Digər məsələ hormonal məsələlər olur. Yəni, hormonal məsələ dedikdə, testosteron artıqlığı və yaxud digər hormonların problemi və yaxud zob olması, qalxanvari vəzinin səbəbləri və s. Bundan başqa irsi meyilliyi də var saç tökülməsi qadınlarda. Ona görə də qadınlarda olan saç tökülməsini bilmək üçün mütləq müayinələrə ehtiyac olur. Qadınlara saç əkilməsi çox vacib olmur. Çünki orada multifaktorial səbəblər olduğu üçün bir növ gərək insan özünü müayinə edib, ondan sonra artıq saç əkimi ehtiyac olursa da saç əkimi etmək olar. Qadınlara saç həkimi və yaxud qaş həkimi o zaman olur ki, həmin nahiyələrdə anadan gəlmə saçlar olmur və yaxud müxtəlif travmalar nəticəsində həmin nahiyələrdə saç tökülmüş olur. Keçək kişilərə. Kişilərdə saç tökülməsi çox geniş yayılıb. Demək olar ki, yer üzündə 30% kişilərdə bu və ya digər dərəcədə androgen alopesiya var. Androgen alopesiya bu kişilərdə olan saç tökülməsidir. Yəni, hormonlara bağlı genetik saç tökülməsi. Nə deməkdir bu? Saçın özünün, başın özünün təpə nahiyəsi və alın nahiyəsi ön tərəfdən arxaya qədər androgen zonadır. Yəni, hormonlara həssas zona olduğu üçün bu da insana ötürülür irsi. Nəticədə o hissələrdə tüklərin çox yağlanması, saçın dibinin çox yağlanması, dərinin çox yağlanması hesabına yatmağa gedən tüklər, yəni anagen fazaya gedən tüklər təzədən çıxa bilmirlər. Katagen fazaya gedən tüklər təzədən çıxa bilmirlər. Katagen fazaya tük mütləq getməlidir, yəni yatmağa getməlidir. 6 ildən bir, 5 ildən bir başın tükünün özünün müəyyən X tükləri tutaq ki, yatmağa getməlidir, dincəlməyə getməlidir. Yəni bunların dincəlmə fazasından sonra yenidən əmələ gəlməsi problem törədir. Bu da insanlara diskomfort verir, insanın görkəmini dəyişir, ön cizgi itir, nəticədə o hissələrdə hamımızın bildiyimiz, axır vaxtları demək olar ki, ehtiyac olan saç həkiminə ehtiyac olur. Saç həkimi əslində adını biraz dəyişərdim, deyərdim ki, kök həkimi, saçın kökünün həkimi deməkdir. Saçın telinin həkimi deyil. Burada məqsəd odur ki, kökü əhatə edən həmin o tüklər, kökü əhatə edən epiteli bir yerdə köçürülür başqa bir nahiyə. Başqa bir nahiyə köçürülən zaman
tüklər artıq o köklərdən bir neçə aydan sonra deməli əmələ gəlməyə başlayır. Bəs bu tükləri biz hardan alırıq? Bu tükləri biz ənsə nahiyəsindən, arxa nahiyəsindən, boyun nahiyəsindən heç vaxt tökülməyən zonadan alırıq. Heç yəqin ki görməmisiniz ki tükülər arxa nahiyədə, ənsə nahiyəsində hansısa kişilərdə tökülmüş olsun. O donor zonadan hamısını deyil, müəyyən hissəsini almış oluruq və həmin aldığımız tükülər köçürülür, deməli, resipient zonaya, yəni saç əkimi ehtiyac olan zonaya. Sual ola bilər ki, ənsə nahiyəsində tükülər niyə tökülmür? Ona görə ki, o hissələr androgen zona deyil, yəni hormonlara həssas zona deyil və biz oradan bütün tükləri, tükləri, kökləri almırıq. Orada sadəcə olaraq, seyrək olaraq, 4-dən 1-ni, 4-dən 2-sini almış oluruq. Səbəb isə arxa nahiyəni, ənsə nahiyəsini keçəl qoymamaqdır. Aldığımız tükülərin yerindən tük çıxmır. Onun ətrafında olan tükülər, yəni istər yatmış, istər oyaq tükülər, bir neçə aydan sonra, bir neçə ildən sonra tamamilə bərpa olur. Ona görə də o hissələrdən alınan tükülər hətta 2 seansa girib oradan tük almaq mümkündür. Bir saça, yəni mən istəyirəm verilişimizi suallar üzərində quraq. Ən çox deməli lazım olan, bizə ünvanlanan suallardan biri də budur ki, necə olur ki, bu tükləri bir seansa bağlamaq, yəni keçəli bir seansa bağlamaq olmur. Ona görə ki, bir başa, yəni bir tam keçəlləşmiş saça, başa deyək, 7000-8000 kök lazım olur. Bu kökləri bir seansa almaq ağla batan deyil. Çünki arxa tərəfdə zədələ bilər. Çünki kökləri vaxtında saçın dibinə qoymaq lazımdır və eyni zamanda deməli əkilən zonalarda çox sıx kanallar açıb gələcəkdə təhlükələrə törətmək də olmaz. Yəni bunun ortaq bir yöntəmi var, ortaq bir növ deməli arası var ki, biz o metodla deməli saç həkimi icra edirik. Saç həkiminin dünyada hal-hazırda ən çox deməli icra olunan forması FUE-dir. FUE follicular unit extraction, yəni follikulların tək-tək çıxarılıb köçürülməsi deməkdir. Bu follikulların özünün deməli zədələnməməsi lazımdır alım zamanı. Follikullar sağlam olmalıdır. Follikullar alınan zaman epitelinlə tam əhatə olunmalıdır və s. O incəliklər çox olduğu üçün bunu aydın məsələ ki, bir verilişə sıxışdırmaq mümkün deyildir. Saçın özünün, yəni tüklərin alım zamanı lokal olaraq anesteziyadan istifadə olunur. Lokal anesteziya heç bir ağrı vermir. Sadəcə inyeksiyalar insulin şübəsiyi ilə aparıldığı üçün müəyyən müddətdən sonra deməli xırda ağrılar ola bilər, kesici ağrılardır. Ondan sonra pasient heç bir ağrı hiss etmir. Gördüyünüz kimi kadrlarda da görürsünüz ki, biz saç həkimini icra edən zaman pasient normal şəkildə uzanıbdır. Bu pasientdə heç bir anesteziya, yəni ümumi anesteziya olunmayıbdır. Yəni xəstə, pasient birbaşa lokal anesteziya altındadır. Yəni şu aydındır, suallarımıza cavab verir, yatır, dincəlir, durur və s. Bu alın prosesi müəyyən bir sürə ərzində, müəyyən bir vaxt ərzində icra olunmalıdır. Çünki səhər alınan tükülər saçın dibinə ümumiyyətlə tez köçürülməlidir ki, həmin nahiyələrdə qidalanma pozulmasın. Bu da şərtlərdən biridir. Bundan başqa saç əkimi zamanı ən çox diqqət elədiyimiz məsələ saçların saylarının və sağlamlıqlarının normal olmasıdır. Saçlar normal ona görə olmalıdır ki, gələcəkdə bizə tükülər saç verdikdə canlılıq daha çox olsun. Bu minvalla biz ilk olaraq pasienti müayinə edirik. Arxa nahiyədə, ənsə nahiyəsində olan saçların sıxlığına baxırıq. Bu saçların nə qədər sıx olduğu müəyyən olunur. Üçlü, dörtlü, hətta bəzən beşli köklər daha çox alınır ki, təpə nahiyəsində və yaxud alın nahiyəsində saç əkimi icra edən zaman sonradan tüklər qalın çıxsın. Bu da vacib şərtlərdən biridir. Çox təəssüf ki, bəzi insanlar tərəfindən, bəzi həkimlər tərəfindən olsun və yaxud bəziləri heç həkim olmayanlar tərəfindən icra olunan saç həkimində bu cür incəliklərə varmırlar. İncəlik bu cür məsələlərə deməli toxunmurlar. Nəticədə aydın məsələdir ki, tüklərin əkilmə zamanı, saçın əkilmə zamanı ağırlaşmalar və yaxud xoşa gəlməyən hallar təsadüf olunur. Xoşa gəlməyən hallar biri nədir? Saçların əkilən zaman istiqamətləri. Həkim zamanı saçlar anatomik quruluşa, yəni insanın özünün yaratılışı üzrə
deməli, kanallar açılmalıdır. Bu vacib şərtdir və eyni zamanda o tükülər kanallarda istiqaməti üzrə durmalıdırlar ki, gələcəkdə o tükülər bir bucaq altında deməli, gələcəkdə insanların diskomfortunu aradan götürmüş olsun. Bu nə deməkdir? Məsələn, tutaq ki, insanın təpə nahiyəsində tükülərin istiqaməti əvvəllər olubdur. Düyün formasında və yaxud hər hansı bir deməli, istiqamətə olubdur. Ancaq saç həkimi çalışırıq ki, biz dalğavari kanal açmaqla, yəni istiqamətləri 45 dərəcə, 30 dərəcə bucaq altında açmaqla o tüklərin istiqaməti gələcəkdə tərsinə olmasın, gələcəkdə, məsələn, daranmağa meyilli olsun və yaxud və s. Bu kimi hallarda da çox diqqətli olmaq lazımdır. Son fazada biz nə edirik? Əmin sayılmış, yığılmış, deməli, sərin yerdə saxlanılmış köklər bir-bir xüsusi incə alətlər vasitəsilə açılmış kanallara istiqaməti üzrə düzülür. Və burada yenə də demək istəyirdim ki, dizgilərə çox fikir vermək lazımdır. Bəzən olur ki, ön tərəfdə olan dizgilər saylar görsənmiş olur, yəni sıralanma olur. Bu sıralanma sonradan pasientə müəyyən diskomfort verir ki, yəni təbiilikdən çıxmış olur. Ona görə dizgiləri çalışırıq, dağım açaq, zigzag formasında açaq və yaxud müəlli bir dizgi formasında açaq ki, o tükülər gələcəkdə bizə neynəsin? Deməli, istiqaməti üzrə çıxmış olsun. Bu da bir xüsusi bir həqiqətən də əl qabiliyyəti tələb edən bir deməli, əməliyyatdır. Əməliyyat deməli, əkim sürəsi 2-3 saat ərzində bitmiş olur. Bu ərəfədə, onu da deyim ki, pasiyent bizə gələndə normal səhər yeməyi yeməlidir. Günorta yeməyi biz tərəfimizdən təqdim olunur. Günortadan sonra isə müəyyən çay və kofi break deyə, çay və kofi fasiləsi təqdim olunur pasiyentə və pasiyent axşam olduqda özü avtomobilinə minib buradan gedə bilər. Həmin günü pasiyentə müəyyən dərmanlar təqdim olunur, o da tərəfimizdən təqdim olunur. Bu da nə üçündür? Adi sıradan tablet formasında antibiotiklər təqdim olunur ki, pasiyent normal şəkildə infeksiyadan da sığortalanmış olaq. 4 gün o hissələrə su vurmuruq. Ona görə vurmuruq ki, o nahiyələrdə deməli, tüklər, köklər zədələnməsin. Çünki köçürülmüş tüklər müəyyən müddət orada ətraf toxumaya yapışmalıdır, birləşməlidir. Bundan başqa 4 gündən sonra tərəfimizdən təqdim olunan xüsusi şampun, xüsusi bir losyon vasitəsi ilə ilk yuma əməliyyatı, ilk yuma prosesi həyata keçirilir. Yuduqca bir neçə gündən sonra qabıqlar tökülür. Qabıqlar tökülməyi labiddir və vacibdir, olmalıdır. Qabıqlarla bir yerdə tüklərin özləri də, yəni əkilmiş köklərin içindəki tüklər də tökülməlidir. Və bu da lazım olan bir deməli, əməliyyat gedişatıdır. O tüklər ona görə tökülməlidir ki, onlar müəyyən müddət travma almış olur. Ona görə də onların müəyyən müddət tökülməsi vacibdir. Bu minvalla biz 4-5 gün ərzində, yəni söhbət ilk yumadan gedir. 3 yumadan 4-5 gün ərzində ilk qabıqlar tökülməyə başlayır. Qabıqlar 10 gün ərzində tökülməlidir mütləq və yerində qalan tüklər insanı məmnun edən tüklər olur ki, artıq tüklərin deməli çıxmağa başlayır. Amma belə halda çox da sevinmək lazım deyil. Çünki o tüklər bir müddətdən sonra mütləq tökülməlidir. Tökülməsə o tüklər bizim istədiyimiz deməli gələcəkdə saçı verməzdir. İdman halları 20 gün məhdudlaşdırılır. Çox tərləmək 20 gün olmur. Yəni ehtiyac tövsiyə olunmur və bundan sonra pasiyent normal şəkildə idmana gedə bilər, normal şəkildə üzgüçülüklə məşğul ola bilər. Saçının dibinə deməli müxtəlif öz şampunlarını da yuma əməliyyatı yumasını edə bilər. Müxtəlif baş örtüklərindən istifadə oluna bilər. Saçlar çıxmağa başlayır 4-5 aydan sonra. 4-5 aydan sonra ilk olaraq tüklər uzanmağa başlayır. Bilirsiniz ki, saç ümumiyyətlə uzanma qabiliyyəti 1,5 sm ay ərzində ola bilər, yəni uzana bilər. Bu, deməli, bir il ərzində 15-20 sm uzanan saçlar, ona görə də bizim bir balaca səbir olmağımıza ehtiyac var. Uzanan saçlar artıq bir neçə müddətdən sonra yuyula bilər, kəsilə bilər, darana bilər və s. Yəni, saçı 0 qırxdırmaq da tövsiyə olunmur ilk ayda, sonraki aylarda qırxdırmaq deməli, mümkündür. 6 aydan sonra tüklər ki, çıxmağa başlayır, pasiyentlərimiz gəlir bizim qəbulumuza, baxış edirik. Ondan bir ayda əvvəl yaxşı olar ki, PRP dediyimiz plazma
yəni plazmolitik imtahandığımız insanın öz qanından hazırlanmış platelet rich plazma, yəni trombositlərlə zəngin olan deməli bir qan hazırlanır. Yəni belə desək ki, plazma hazırlanır. Bu insanın saçının dibinə inyeksiya olunmaqla, yəni nöqtə-nöqtə mezoterapiya şəklində inyeksiya olunmaqla saçların daha da yaxşı çıxmasına, daha da sürətli çıxmasına, daha da deməli problemsiz çıxmasına kömək etmiş olur. Odur ki, belə hallarda pasiyent ayda 2 dəfə gəlməklə 6 ay keçdikdən sonra saçların normal şəkildə çıxmasını daha da təmin etmiş olur. 6 aydan 1 ilə qədər saçlar uzanır. Bəzən təpə nahiyəsində il yarıma qədər bu proses gedə bilər. Bir neçə ildən sonra sıxlaşma əməliyyatı ehtiyac olan insanlara, yəni söhbət gedir bayaq dediyim üçün bir seansa o qədər saç deməli kök köçürə bilmədiyimiz üçün bir seansa bizim deməli köçürə biləcəyimiz kökdən əlavə kök lazım olarsa da o zaman ikinci seansa ehtiyac ola bilər. İkinci seansda isə artıq o saçlar deməli yenə də ətraf yerlərdən alınır. Alınan köklər eyni qayda ilə sayılıb, eyni qayda ilə isə saçın dibinə köçürülmüş olur. Yəni ehtiyac olan zonaya köçürülmüş olur. Bəli, bu saçlar gələcəkdə uzanır, bu saçlar gələcəkdə qırxılır. Yəni insanın üst saçından ayrı seçilmir. Sual ola bilər ki, bəs biz görmüşük ki, saç əkilən insanlarda bu saçların bir balaca forması və yaxud digər deməli problemləri hiss olunur. Bunun hamısı nəyə görə olur? Birincisi, dizgi çəkilərkən həkimin dediklərinə əməl etmək lazımdır. İkincisi, deməli, pis saç həkimi olan insanlarda belə bir şey ola bilər. Pis saç həkimi dedikdə qısa olaraq mən istərdim ki, bu haqqda da məlumat verəm. Nə deməkdir? Deməli, saç alımı zamanı müəyyən qanunlara əməl etməyərək köklərin alım zamanı zədələnməsi. Bu, buradan başlayır. İkincisi, kanal açımı zamanı və yaxud düzüm zamanı köklərin zədələnməsi. İkinci travma buradan başlayır. Tüklərin vaxtında saçın dibinə köçürülməməsi. Üçüncü məsələ də buradan başlayır. Bundan başqa, deməli, kanalların çox dərin və yaxud çox dayaz açılması, istiqamətlərinin normal olmaması. Bundan başqa, deməli, qabaq nahiyənin dizgisinin normal olmaması, şişirtmə olaraq icra olunan inyeksiyaların normal olmaması. Yəni, o qədər nüanslar var ki, hansılar ki, saymaqla bitmək olmaz. Arxa tərəfdə olan ənsədə çox sıx zamanı arxa tərəfdə yırtılmaların olması. Bu hamısı pis saç həkiminin əlamətləridir. Yəni, pis, düzdür, individual olaraq insanlar ola bilər ki, müəyyən dərəcədə saç həkimi onlarda normal ola bilməz. Səbəb isə yenə də genetik meyillik. Ancaq bunu hər halda həkim birinci baxış zamanı az çox bilməlidir ki, problemlər nə ola bilər? Məsələn, hansı insanlara saç əkmək olmaz? Yaş məhdudiyyəti yoxdur. Yəni 20 yaşında, 21 yaşından sonra çox təəssüf cavan uşaqlarda da tökülmə mümkün, tökülmə müşahidə olunur. 22-23 yaşından sonra saç həkimi göstərişdir həkimlərəsə. 60-65 yaşında da bizim pasientlərimiz olubdur və çox da normal özlərini hiss ediblər. Söhbət ola bilər ki, sual ola bilər ki, ağ saçlar və yaxud qara saçlar. Əkilən saçlar qarışıq olur. İnsanın ənsə nahiyəsində nə ağ saçları var, nə rəngdədirlər, həmin rəngdə saçlar köçürülür. Sadəcə saç çıxan zaman əkilən zonada, yəni təzə düzələn saçlar bir balaca tünd çıxır. Bir müddətdən sonra onlar da rəngləri qarışmış olur. Zamana uyğun olaraq olan bir məsələdir. Bundan başqa saçların qıvrımlıq məsələsi. O da insanın özünün qıvrım saçlı olmasına bağlı olan bir məsələdir. Yəni qıvrım saçlı insanlardan alım biraz çətin olur. Ancaq düz saçlı insanlardan alım daha çox olur. Bəzən olur köklərin dərinliyi, uzunluğu çox olur. Nəticədə o hissələrdə deməli tükləri daha dərinə qoymağa ehtiyac olur. Bu qədər incəlik olan bir əməliyyat olduğu üçün belə hallarda çox rica edərim sizdən, söhbət bizdən getmir. Seçim zamanı saç həkimi mütəxəssisi, saç həkimi həkimi seçən zamanı çox diqqətli olmaq lazımdır ki, sizin gələcəkdə problemləriniz olmasın və pis saç həkiminiz olmasın. Beləliklə, mən sizdən sağolaşmaq istəyirəm. Vaxtımız sona çatır. Sağ olun, sağlıqla qalın və saçlarınızın qeydinə qalın.